Bir daha xoş gördükəz və hörmətə mətənlərimiz Günas TV-nin canlı yayınına başlayırıq. Bugünkü verilişimizdə bir neçə mövzu haqqında söhbətimiz olacaq. Məntəqədə gedən hadisələr, Suriyanın və İranın arasında olan məsələlər, Suriyədə gedən inqilabın, İranın oradakı adamların öldürülməsində təsiri və s. bunlar haqqında söhbət edəcək. Verilişimizin birinci qismətində isə Xordadın biri, milli qiyamımızın il dönümü gəlir. Onun haqqında söhbət açmaq istəyirik. Vaxtımız az qalır Xordadın birinə. Hər halda bir çox həmvətənlərimiz, milli şəxsiyyətlərimiz, təşkilatlarımız və böyüklərimiz Xordadın biri üçün fikirləri vardır və biz silsilə olaraq bu haqda söhbətlər açacağıq. Verilişimizin bugünkü bölüm qisməti, yəni bugünkü mövzusu bu iki mövzu haqqında olacaq. Sabahın mövzusu. Məntəqədə olan hadisələr, Taliban, Al-Qaidə hadisələri haqqında Sayın Maşallah bəy Rəzmi və Cavad bəy İsmail bəylinin söhbəti olacaq sabahları cümə günü. Şənbə günü isə biz yenə də iki mövzudan söhbət açacağıq. Birincisi, Türkiyədə Azərbaycanlıların qurultayı haqqında federasyonun yaranması ilə birlikdə Sayın Abbas bəy Boziyel ilə söhbətimiz olacaq. Türkiyədəki Azərbaycanlıların federasyonunun yaranmasına dair söhbət açacağıq və verilişimizin şənbə günü ikinci qismətində isə Güney Azərbaycan məhbuslarının müdafiəsi ilə bağlı ADAP-ın və Fahda xanım zamanının verilişimizdə olacaq və o ADAP-a yardım kampaniyası olacaq. ADAP-ın istəyi ilə bu keçən həftədən bu həftəyə qaldı şənbə günü. Demək, ADAP-ın haqqında söhbət olacaq və bazar günü isə İranda iqtisadi durumun nə qədər geri qalması və İran dövlətinin siyasətlərinin nəticəsində bu iqtisadi durumun daha da geri qalması haqqında söhbətimiz olacaq. Və bu verilişlərlə birlikdə biz vaxt öldürmədən bugün Xordad qiyamının biri ilə bağlı birinci Sayın Doktor Ziya Sədr ilə həm söhbət olmaq istəyirik. Qısa bir müddət olacaq doktor bizimlə. Yol üstündədir və tələm tələsik doktor, təşəkkür edirəm ki, vaxt ayırıbsız. Sizinlə birlikdəyik, Xordadın biri gəlir və sizdən eşitmək istəyirik. Xordadın biri mühüm günlərimizdəndir. Buyurun, sizdən eşidək. Çox təşəkkür edirəm, xanımlar, ağalara salam arz edirəm. Mən bu Xordadın biri, bilirsiniz, hər millətin bir günləri var ki, o günlərdə ya öz qurtuluş günü imiş, ya öz hüviyyətini tapmaq və qurtuluş tərəfinə getmək, yəni öz hakimiyyət, milli hakimiyyətini qurmaq, mən bir federalist olala o çərçivənin içində ya istiqlalçı surətində hər halda əsl milli hakimiyyətin qurulmasıdır. Bu bizə Xordad günü, mənim anladığım, biraz geçəndə tarix geçir və ondan sonra taza günə ehtiyac olur. O geçmiş günləri də millətlər unutmurlar, yaddan çatmırlar və xatirə alırlar. Bizə biri Məşrutə günü idi. Məşrutənin qiyamı elə o cür ki, Kəsrəvi də yazmışdı. Məmməd Əli Şah İranda hər yer boğmuşdu, qalmışdı bir dənə şəhr, o şəhri də təqribən boğulmuşdu, qalmışdı bir dənə ev ki, Səttarxan evi idi. Oradan qalxdı Məşrutə bir də. Bu baxışdan elə Məşrutə qiyamı bizə demək bir xatirəli gündür. Necə, amma onu Tehranda o cür ki, söydülər, o nökərlər yedilər və qəhrəmanların da birini şəhid elədilər, Bağırxanı, Səttarxanı da yaraladılar, əməllən şəhid elədilər, öldürdülər Tehranda. Hər halda o yaz gününə söndü. Bir qiyamda hamısı bu məsələlər təbizdən deyim, narəva tozih olmamalı imtiyazlardan gəlir. O vaxt istibdad şahlıq idi. Xob, neçə min ilidi o cür idi. Onu millətlər ayılmışdı, istirdilər yıxala. İkiminci bu dəfə Rizaxan gələndən sonra bir pis təbiz, yəni məmalik-i məhrusə-i İranı, yəni hərasət olmuş məmləkətlər
müxtəlif məmləkətlərdir. Onlardan da biri məmləkət Azərbaycanıdır. Səlcuqi dövrəsindən elə məmalik məhrusə yazılıb və şahların mukatibələrində əz cümlə Sultan Süleyman ilə Şah Təhmasb-ı Səfəvi bir-birinə məmalik məhrusə İran yazır elə. Məmalik məhrusə Osmanı yazır Sultan Süleymaniyə yazanda da elə Şah Təhmasb. Dediyim kimi tarixi Ali İbn Bibidən Səlcuqi dövrəsində yazılmış kitabdan məmalik məhrusə işlənib hərasət olmuş məmləkətlər eşikdən həmlə olmağın qabağında durmaq üçün. Bunu çövürdü Qacar dövrəsinin təmrlərində, sikkələrində də məmalik məhrusədir. Rıza Şahın əvvəlinci təmrinin üstündə də yenə də məmalik məhrusə İrandır ki, çövürdü məmləkəti İrana, yəni Fasların məmləkətinə, özgələr burada icarənişindir. Bu təbiz ki, xalqın ana dilisin məmnu elədin yazmaqdan, oxumaqdan, diyor, elə rüşdü ya ki, Təbrizdə mədrəs açmışdı, iki dildə açmışdı, həm türki idi, ana dili, vətən dili, birinci və ikinci klasa türki dilində deyilirdi. Diyor, bu baxışdan, bu təbiz ki, bir millət, bu millətlərin içində, demək, ayrı bir, bərtər bir şeydir ki, hamıca o millətə təbdil olata, həq tapa, İş tapa, o millətin dilində bilməsən, yazanmasan, oxuyanməsən, iş tapanmasan, dadıqahlarda özündən dif eləyənməsən, necə ki, o yazıq xanıma dedilərsən, rəcmisən, barmağın bastı, söhünürdü, deydi, bəs ki, rəcmisən, desəydilə sən qısarsan, yine də onu anlamazdı, amma desəydilə daşlayacaqsan, elə dadıqahda qəşkələrdi. Diyor, onun tayı, ərz eləyim, bu təbiz bizi cəhdi, Rıza Şahdan yetirdi Pişəvəriyə və Qazi Məhəmmədə Kürdistanda. O, onun əksül əməli idi. O da rəhmətliklərin ikisi də, heç biri istəmirdilər də, yalandan pəhləvə ad qoyubdu, ayrılala. Onlar istəyirdilər, İyalat-ı Müttəhidə İran düzəldilər və qolu bir nəfər, ya o məmalik məhrusə qanunhay əyaləti vilayətini ehya eləyələr. O da mütəəssifanə Qəvam-ı Səltənənin şarlatanlığı, İstalinin alımsatçılığı ilə hər halda onlar ikisi də qana bulandılar. Diyor, millətimiz bir gün ehtiyacı var idi. O gün elə 21-i Azər həm yas günü idi, həm toy günü idi. Olmazdı. Bizim millət Babək qələsinə başladı. Bu hərəkət nə hərəkətdir? İki dana məzmunu var Cümhuri İslamının təbizinin. Qabağında dayanmaq. Biri demokrasidir ki, demokrasi azadlıq və bərabərlik istəməkdir. Biri də öz hüviyyətimizi istəməkdir ki, hər ay mən türkəm. Mənə hüviyyət qoyma, nə Azəri hüviyyətim var, kəsrəvi deyən məzmunda, və nə nəcada ariyayı filan, heç nəcadın mənası yoxdur. İnsan bir nəcaddir. Və Mevlana demişdi ki, bir xiyalla davalarıdır, sülhüləridir, namlarıdır, nəncinəridir, yo, demək, arlarıdır və şöhrətləridir. Bunun üstündə demək, bizi başlandı. Bu, birinci xurdat günü bizim, demək, hüviyyətimizi dünyaya elan eləmək günümüzdür. Fəqət olar ki, özlərin yuxuya vırıbla, çarlığa vırıbla, onlar eşitməzlə və eşitməyəcəklər təbiətən. Amma biz özümüz özümüzə eşitdirsək, hamıdan mühüm budur. Öz analarımız, məxsusən analarımıza xitabım var. Balalarına öz ana dillərindən örgəşdiyi dilləri örgəşsələr, dünya da eşidər, hamı da eşidəcəkdir. İş oradadır. Odur ki, bugün bizim hüviyyət günümüzdür, mübarək gündür. Azərbaycan hərəkatı da həm Urmuc ölünün dəryasasının zadında, hərəkətində, həm tamam hərəkətlərində görsədib ki, bir dana çox mütərəqqi ekolojiyə bağlı olan, yəni demokrasidan da yüksək görməkdir. Demokrasi bir məmləkətin çərçivəsindədir. Ekoloji dünya səviyyəsində baxmaq
məsələsində gələr. Burada millət məsələsi mətrəhdəyir. Burada bir mühitin, yaşamaq mühitinin bir-birinə dəymək məsələsi mətrəhdir. Bir odur ki, tamam hərəkətlərimizdə xoşbəxtanə göstərmişik ki, demək, çox modern və bugünkü demokrasi, azadlıq, bərabərlik istəyirik və öz hüviyyətimizdə istəyirik onu. Yox özgən hüviyyətinə təbdil olmaqda. Bu mənim sözümün o mətləbimin canı idi. Amma bu nöqtə budur ki, o vaqatan ki, bu nabərabərlik və ədalətsizlik və demək təbiz vardı, bu hərəkət qallar qalacaqla və olacaqla. Bu, o vilayəti fəqihdən törənir. Vilayəti fəqih ki, gəlir, deyir, xanım kişinin yarısıdır, yarı irs aparar, yarı şəhadəti dadıqahda mənası var və qanının da diyəsi yarıdır kişinin. Elə bu təbizin içində ya inki gəlir, deyir ki, şiələr hər zada haqları var, o da o şiələr ki, bunlar bidətlə düzətmiş vilayəti fəqih. Heç İslamda vilayəti fəqih yoxdur ki, ta gələsən deyəsən ki, yəni insan o dərəcə gərək anlamazlığa həddinə yetişər ki, gələ deyə, hər kəs vilayəti fəqihə etiqadı yoxdur, kafərdir. Hər kəs desə, Əşədən la ilə Allah, Məhəmmədən Rəsulullah, onlar müsəlman, qutular gedər işinə. Ayrı şərti yoxdur İslamda. Bunlar bidətdilə, mallalıq İslamda yoxdur, özləri də bilirlər, ondan çörək yemək həramdır. Bu hirfə yoxdur İslamda, müəllimlik hirfəsi var və qəzavət hirfəsi var. Mallalıq adında hirfə İslamda yoxdur. Ta çələsət müştəyid ola, o müştəyid də gələr. Hər halda hamısı parazitdilə, əngəldilə ki, millətlərin cəhalətlərinin üstündə yaşırlar. Amma düzü budur ki, bu təbizlər bizim millətimiz ayılıb və bunu gərək ifrat təfrit yolunda yox, demokrasi yolunda, yəni azadlıq və bərabərlik istəmək yolunda, o birisi millətlər deyək ki, bizlərlə bir bəndidə yaşırlar, onlarla ittihadda, mən həmişə tikrar edərəm, istiqlalçılarımız istiqlalçıları ilə, federalistlərimiz federalistləri ilə, və federalistlərlə də istiqlalçılar əl birə bu şövinizmi yıxmağa, həm məzhəb şövinizmidir, Xumeyni onu izaf edib, həm də 86 illik dil şövinizmi, kültür şövinizmidir. Ay, o balerim. Bəli, çox təşəkkür, doktor. Hər halda xordadın biri gəlir, biz sizdən də eşitmək istəyirdik. Bilirəm, yol üstündəsiz bir iki dəqiqəzi də alaq xordadın birində. Bu il daha bir ab-həva vardı, o cür ki görünür, millət etiraza hazırlaşır və ayrı millətlərin də bu etirazlara qoşulma ehtimalı vardı. Sizin fikriniz nədir bu haqda, doktor? Valla, mənim həmişə elə o Kongre Milliyyəti İran Federalda bunun üstündə əlləşmişəm ki, biz millətlər gərək bir-birimizə havar duruq. Elə Bəluçistana bom salanda, elə bir mənə salırlar, məni vuranda, onu vururlar. Çünki bir sistemdir ki, hamımızı əzir. Biz o sistemi əzməsaq, məşrutə kimin o da Tehranda əzməsaq, o dönüb bizi əzəcaq cinədə. Biz gərək buna sazlaşaq ki, bu sistemin başını Tehranda əzaq. Necə ki, məşrutədə istibdadı bir dəfə əzmaqla da sistemi istibdadı qeytmədi. Məmməd Əli Şah yoxdur, Nasirəddin Şah yoxdur ki, həm da nə məclis var, nə Qubey Qəzaiyyə var. İndi də elə bu vilayəti fəqi qeydib o istibdadı yalancı məclisi İslamısının və onları seçirlər. O Qubey Qəzaiyyə ki, onun başında mürtəzəvidir, o Qubey Qəzaiyyə dəyir. Elə Şah zamanında da belə idi, vəli nə bu şorluqda. Ərz eləyim ki, ya Rıza Şah zamanında da, amma hər halda həqiqət budur ki, biz bu istibdadı gərək əl bir millətlərin, mənim də əlləşmağım budur ki, bəlkə Konqredə də bir iş görək ki,
ərz edeyim, o birisi millətlər də gəlsinlə və ərz edeyim, bu gün ki Azərbaycan günüdür demək, biz həqiqətən Azərbaycan günüdür və kongrədə millətlər hələ öz günlərini desinlə, hər millət, məsələn, avrilin 15-də ərəblərin intifaza günü idi, fərz edeyim. Ayrı günlər, hər millətin bir günü var, bəxtiyarlərin özlərinin günləri var. Diyo, 2 fərvərdin də anladığıma. Diyo, o və ya ayrı gün. Diyo, eynən onun taybəlusların və kütlərin Hizb-i Demokratzadı, rəhmətlik Qazi Məhəmməd ki, Pişəvəri ilə də zadıdır. Onun o Hizb-i Quran günüdür ki, təsis eləyibdir. Diyo, bunları yığaq və bir, bu günləri dəyərliyaq. Ondadır ki, həm öz millətlərimiz ehsas elər ki, təhdə illər. Həm o millətlər ehsas elərlər ki, təhdə illər. Və bu bahis olacaq ki, rejimi bətər mütəzəzil eləyər. Bətər mütəzəzil eləyər. Ha? Yəni, o vaxt ki, biz eləyə bildik qorxunu onların içində aparaq və xalqımız qoxmaya, o gün onlar qurtulubla. Təşəkkür edirəm lütfüzdən. Bu tazalıqda da bir, bilmirəm, hamı gördülər. Səhənd stadiyumunda mən Gül saytında gördüm. Ünvanı da çox qəşəh idi. Yazmışdı ki, dünyanın lap tarixin əzibtərin oyunu idi Təbrizdə. Orada da cinədə yazmışdı ki, Təbrizlilər üçün təbizdən özlərin onun qurbanısı bilirlər. Elə bu referin, davərin bu işini o təbiz xəx birdən qalxırlar. Tamam, nə ki səndəl var idi, sındırırlar, atırlar meydan arasına. Bəli. Bu da elə o təbizdir. O demişdi, poşurda olmuş bir zatdır. Özünü özür görsədir, yəni. Bəli, də o cürdür da. Bəli. Və laricanilər, mürtəzəvilər ta o ağazan ki, ərz edeyim, biri məclisdədir, birinə Qubbə-i Qəzayənin başında xalq öldürür. Mürtəzəvilər tabular vardı, ərz edeyim ki, millət təbiətən öz insanlıq haqqını istir. Öz haqqını, insandır, öz haqqını, insan ünvanında öz haqqını istediyim, mən varam, bu cür varam özümdə. Bu, heç kəsə rəbd olmayan bir şeydir, təvəccühlüsünüz. Əgər bunun adı təcrübə tələbliqdir, belə, mən insan olmaqla təcrübə, bunun adı əgər federalizm idi, mən federalistəm, bunun adı insan olmaqdır, mən insanım. Çox doğru, çox təşəkkür edir, doktor. Vəxtinizdən ayırdınız, siz yol üstündəsiniz, biz sadəcə biz sizdən bir eşitmək istədik, çox minnətdarıq. Mən də sizdən təşəkkür edirəm, ağay obalı, bu lütfüzdən və bərnamənin əvvəlində. Xanımlardan və ağalardan hamıdan ərzim budur, istidam budur. Öz ana dilinizi unutmayın, öz balalarınıza fəqət öz ana dilinizdə danışın. Çox təşəkkür edirəm. Çox, mən də təşəkkür edirəm. Özviyyətimizi ifs edin. İnşallah. Sağ olun, doktor. Və əzizən vətənlərimiz, bildiyiniz kimi Xordadın birinə az qalır. Biz bugünkü verilişimizi Xordadın birinin il dönümünün yaxınlaşmasını bir daha xatırlatmaq üçün verilişimizi bu adla açırıq. Xordadın birində, il dönümündə bir çox həmvətənlərimiz etirazlara hazırlaşırlar. Bu etirazlar çox-çox mədəni, insani və milli haqlarımızı tələb eləməklədir. Söhbət Xordadın birindən gedəndə hər hansı bir inqilabdan getmir. Söhbət insanların və azərbaycanlıların özəlliklə milli haqlarından müdafiədən gedir. Tarix göstəribdir ki, evdə oturmaqla heç bir şey əldə olunmur. Tarix göstəribdir ki, və atalarımızın, babalarımızın minillər təcrübəsinin nəticəsində ata sözü yaratdığı ağlamayana pəpə yoxdur, sözü elə belə söz deyil. Həqiqətən də Xordadın birindən bu yana 1385, indi 5-ci ilə keçirik. Bu 5 ildə Güney Azərbaycanda çox dəyişikliklər olubdur. İnsanların beynində, təfəkküründə, düşüncəsində, ümumiyyətlə
milli millət anlayışında çoxlu dəyişikliklər olub. Bunların hamısı Xordadın birindəki qiyamdan sonra başladı. Zehni bir inqilab idi, beyinlərimizdə bir inqilab idi Xordadın biri. Onun il dönümü gəlir. Rejim təbii ki, fikr eləyir ki, bəzi tutuqlamalarla, bəzi yaxalamalarla insanları qorxuzub və sakit saxlayacaq. Bu, yanlış bir təfəkkürdür. Çünki dünyada indi demokrasi yolunda bir inqilab gedir. Dünyada azadlıq yolunda bir inqilab gedir. Dünyəvi bir hərəkətdir. Və bu dünyəvi hərəkət neçə illərdir davam edirdi. Şərq dünyasının, komünizmin yıxılmasından başladı. Avrupa, Şərqi Avrupanın tamamen demokratlaşması, Latin Amerikanın, Güney Amerikanın azadlıq hərəkatı ondan da əvvəl başlamışdı. Və bu hərəkat indi Afrikanın şimalına və Xavər Miyanlıya çatıbdır. Burada söhbət bir millətdən, bir dövlətdən getmir. Görürsünüz, bütün ərəb ölkələrində dərin bir inqilab davam edir. Yəni, başlamayıb, davam edir. Başlayıb bir neçəsi nəticə veribdir, bir neçəsi hələ davam edir. Bugün Suriyədən də biz danışacağıq. Suriyədəki inqilabdan da biz danışacağıq verilişimizin ikinci qismətində. Amma bütün bunların hamısından daha mühüm bizim üçün Güney Azərbaycan və İranın içində olan hadisələrdir. Və dünyada gedən hadisələr də İrandan ayrı bir hərəkət də deyil, hadisə də deyil. Və bizə təsirsiz də deyil. Hamısının təsiri var bir-birinə. Onun üçün biz dünyadakı gedən inqilablarla özümüzü sevindirməklə ancaq kifayətlənə bilmərik. Təbii ki, bunlar hamısı sevindiricidir. Amma bizim öz dərdimizin də çarəsi öz əlimizdə olmasına biz inanmalıyıq. Rejim istər bugünkü hakimiyyət olsun. Fars rejimi biz deyəndə tək bugünkü hakimiyyətdən söhbət getmir. Fars rejimindən biz danışırıq. Bu rejim istər bugünkü hakimiyyəti olsun, istər dünənki hakimiyyəti olsun, istər bugünkü onun müxalifləri olsun, xaricdə oturan demokrasidən dəm vuranlar olsun. Bu rejim bizim sakit qalmağımızı istəyir. Bu rejim bizim evimizdə oturub öz işimizlə məşğul olmağımızı istəyir. Bu həm insanlar olaraq aiddir bizim hamımıza. Əgər sakit olsaq, otursaq, evimizdə otursaq, hörmətimiz də yerində olacaq, heç bir söz də bizim haqqımızda deməyəcəklər. Həm də bir millət olaraq, əgər etirazlar eləməsək, dünya sanki sakit qalmaqla bunlar qazanırlar. Yəni, ən azı bizim dünyamızdan söhbət gedir. Bunun üçün də bugün azərbaycanlılar getdikcə, bu 5 ilin ərzində getdikcə öz etirazlarını davam ediblər. Xordad qiyamı Xordadda başlayıb Xordadda bitmədi. Xordad qiyamı etirazları Xordadda başladı və davam etdi və davam edir. Azərbaycanlılar da heç bir zaman bu 5 ilin ərzində bir dəqiqə də olsa sakit qalmadılar. Sadəcə öz etirazlarını, öz istəklərini, öz istədikləri zamanlarda və məkanlarda elam ediblər. Yaşıl hərəkatı gəldi, biz sakit qalmadıq. Bizə sükut möhrü vuranlar məğlub oldular, şikəs yedilər. Biz sükut eləmədik. Biz öz etirazlarımıza davam etmişik, amma öz dərdimizi deyirik. Bizim üçün Musəvi ilə Xameneyinin hakimiyyətinin arasında o qədər də fərqi yoxdur. Onun üçün biz onların hərəkatına qoşulmamaqda sakit qalmadıq. Bizim hərəkatımız davam edir, müstəqil öz yolunu davam edir və davam edəcək də. Xordadın biri gəlir. Bu neçə əlin ərzində, özəlliklə son bir ilin ərzində biz görürük ki, Urmiya gölündə, traktor oyunlarında və bu il yenə də Urmiya gölünün qurumasına etirazlar, azərbaycanlılar sükut eləmədilər, öz etirazlarına davam etdilər və yenə də davam edirlər, Xordadın biri gəlir. Xordadın biri üçün biz təbii ki, bir az daha danışmaq istəyirik Sayın Çəngiz bəy Göytürklə birlikdə Xordadın birinə hazırlıqlar beyinlərdə, küçələrdə, təşkilatların arasında, təşkilatların öz içində hazırlıqlar gedir. Hərənin, hər təşkilatın, hər qrupun, hər insanlarımızın, böyüklərimizin önəmli fikirləri var. Biz silsilə olaraq bundan sonra Xordadın biri haqqında söhbətlər açmaq istəyirik. İndi də Çəngiz bəy Göytürk, Azərbaycan Milli Azadlıq Təşkilatının sözçüsü bizimlədir. Sayın Çəngiz bəy, xoş gördük sizi. Az da olsa sizdən biraz eşitmək istəyirik. Önümüzdəki olan həftədə
daha devamlı, daha mütemadi verilişlerimiz olacak Xordad'ın biri hakkında. Buyurun, sizden de eşidək. Xordad qiyamının il dönümü veya 22 may hərəkatının il dönümü az kalır. Ne etməliyik? Neler gözləmək olar? Azərbaycanlılar aya evdə qalmaqla, sakit olmaqla nə qazana bilirik? Veya nə qazanıb dünyada hər hansı bir millət sakit olmaqla? Bu haqda sizin də fikirlərinizi eşitmək istəyirik. Buyurun, Sayın Çəngiz Bey, əvvəla təşəkkür edirəm bizimlə olduğunuz üçün. Mən təşəkkür edirəm, hörmətli Əhməd Bey, mənə bu fürsəti yaratdığınız üçün sizləri, Günaz TV-nin dəyərli izləyicilərini, tamaşaçılarını salamlayıram. Xordad hərəkatı bizim üçün bizim milli hərəkatımız üçün ciddi bir dönüş nöqtəsidir. Bu hərəkata elə belə baxmaq mümkün deyil. Bu hərəkət Azərbaycan milli hərəkatında o qədər əzəmətli, o qədər böyük bir yerə malikdir ki, bu hərəkatın hər zaman ayaqda tutulması, hər zaman bu hərəkatın xatırladılması, hər zaman bu hərəkata dönüş edilməsi, bu hərəkata əfv edilməsi Azərbaycan milli hərəkatının hər bir fəalının borcudur, hər bir fəalının vəzifəsidir deyə düşünürəm. Xordad hərəkatı nədən yarandı? Xordad hərəkatı hardan yarandı? Bu həqiqətən bir sadəcə bir karikatura etiraz hərəkətimizdi, yoxsa bu hərəkət tamam fərqli məsələləri öz içərisində barındıran bir hərəkətdir. Buna doğru cavab tapa bildiyimizdə, bunun doğru cavabını verə bildiyimizdə Xordad hərəkatının nə dərəcədə əzəmətli bir hərəkət olduğunu və bu əzəməti hər zaman yaşatmaq məcburiyyətində olduğumuzu çox rahatlıqla bilməmiz, öyrənməmiz mümkün olacaqdır. Xordad hərəkatı sadəcə olaraq bir karikatura etiraz hərəkəti deyildi. Xordad hərəkatı şuurlu bir şəkildə alt yapısı oluşdurula uzun müddətdən bəri və bəlli bir tarixi keçmişə söykənən bir hərəkətin inkişafı sürecində özünü təzahür və özünü ifadə məqsədi ilə ortaya çıxmış bir hərəkətdir. Bu, əgər bir karikatura etiraz hərəkəti olsaydı, içində mesajdan çox, şuurdan çox əsəbiyyət daşıyardı. Halbuki biz görürük, Xordad hərəkatı verdiyi mesajlarla nə dərəcədə şuurlu, nə dərəcədə bilincli bir şəkildə formalaşmış bir hərəkat olduğunu biz açıqca görürük. Demək ki, bu biz sadəcə bir vakuleş hərəkəti, bir əksül-əməl hərəkəti deyildi. Xordad hərəkatı Azərbaycan milli hərəkatının bütün dünyaya təqdimi baxımından son dönemlərdə Azərbaycan milli hərəkat fəallarının attığı ən uğurlu, ən ciddi addımdır. Bu hərəkat hansı mesajları verdi və kimə nə mesajları verdi? Bu hərəkat bütün dünyaya, hərəkatın içində olan fəallarımız daxil, hərəkatın içərisində olan qruplarımız daxil hər kəsə İran rejimi, İran opozisyonuna, bütün dünyaya öz içərisində mesajlar daşıyan bir hərəkət. Bu hərəkət Azərbaycanın bütün bölgələrini qapsamaqla nə dərəcədə yaygın olduğunu, nə dərəcədə geniş olduğunu və təsir dairəsini bütün dünyaya göstərə bilir. Bu hərəkət kütləviliyi ilə, milyonların eşiyə tökülməsi ilə nə dərəcədə ciddi və böyük bir gücə sahib olduğunu həm İran rejiminə, həm opozisyonuna, həm bütün dünyaya açıq bir şəkildə göstərə bildi. Və səsləndirdiyi şuarlarla nəzəri alt yapısının nə dərəcədə
möhkəm bir şəkildə formalaşdırdığını bütün dünyaya göstərdi. Oralarda nə deyilirdi? Haray haray mən kürkəm. Oralarda nə deyilirdi? Xordatda nə deyilirdi? Otay, butay bir olsun, mərkəzi Təbriz olsun. Fars haram, mən haram. Bakı, Təbriz, Ankara, Fars haram, mən haram. Bu suallarla artıq Azərbaycan Milli Hərəkatının öz milli kimliyini dərk etmiş, öz vətən anlayışını dəyişdirmiş və formalaşdırmış bir hərəkət olduğunu açıqca ortaya qoydular. Yəni, bu suallar, bu fikir xətlərini müəyyənləşdirən bu suallar açıq bir şəkildə bir şey ifadə edirdi. Ki, artıq Azərbaycan Milli Hərəkatı deyilən bir kirkəlik vardır. Bu, Azərbaycan mühitinin bütününü qapsayan və kütlənin böyük əksəriyyətini qapsayan bu hərəkət artıq hər hansı bir İrançı davranışın, hər hansı bir İrançı hərəkətin, hər hansı bir İrançı prosesin içərisində yer almayacaq. Bu deyir ki, Fars haram, mən haram. Haray, haray, mən türkəm. Və vətəninin çizgilərini müəyyənləşdirir. Və dövlət qurma əzmini və iradəsini ortaya qoyur. Otay, butay, bir olsun, mərkəzi Təbriz olsun. Demək ki, bu hərəkət artıq İrançı hər hansı bir davranışın, prosesin, hərəkətin içərisində yer almayacaqdır. Üstündən keçən bu 5 il sürəc içərisində də Azərbaycan Milli Hərəkatı fəalları bunu açıq da göstərdilər ki, Xordadın birində verdikləri mesajların üzərində nə dərəcədə sadiq və nə dərəcədə dirəncli durmağı bacarırlar. Daha sonra İran adlanan məkanlarda bir sıra cərəyanlar ortaya çıxdı. Bu cərəyanların içərisində Azərbaycan Milli Hərəkatı yer almadı. Və göstərdi ki, biri Xordatda verdikləri mesajlara nə dərəcədə sadiqdirlər. Biz bu böyüklükdə mesajları, mən çox qısaca əziz dinləyicilərimizin, əziz izləyicilərimizin vaxtını almamaq üçün mən çox qısa bir şəkildə bu Xordat hərəkatına işarə elədim və bunun verdiyi mesajlara işarə elədim. Bu böyüklükdə mesajları öz içərisində daşıyan və Azərbaycan Milli Hərəkatı üçün hər zaman bir dönüş nöqtəsi, bir əks nöqtəsi sayılan Xordat hərəkatını biz kəsindiklə unutmamalıyıq. Bunu hər zaman, hər yerdə İstər Azərbaycan hudutlarının içərisində, istər Azərbaycan hudutlarının eşiğində bunu ayaqda tutmalıyıq, bu hərəkətin mesajlarını ayaqda tutmalıyıq və bu hərəkətə davam etdirməliyik. Çünki Xordat bizim üçün bayaqlarda təkrar elədiyim kimi Azərbaycan Milli Hərəkatı üçün çox ciddi bir dönüş nöqtəsi. Və bugün bütün dünyanın gözü bizim bölgənin üzərində olduğu bir sürəcdə, olduğu bir dönəmdə və bununla yanaşı İran adlanan məkanda bir çox alternativlər özlərini açıq bir şəkildə nə qədər gücsüz olduqlarını İran adlanan məkanda hər hansı bir dəyişimi gerçəkləşdirməyə qadir olmadıqlarını göstərdikləri bir dönəmdə Azərbaycan Milli Hərəkatı çıxıb və göstərməlidir, bir daha bütün dünyaya göstərməlidir ki, İran adlanan məkanda dəyişimi sağlaya biləcək yeganə bir güc vardır, yeganə bir gerçəklik vardır. O da Azərbaycan Milli Hərəkatıdır. Yaşıllar öz şanslarını denədilər və məğlubiyyətə uğradılar. Ondan qabaq məğlubiyyətə uğrayan və tamamilə
çürüme xəttini artık yaşamakta olan bir opozisyon mövcuduydu. Bu opozisyon bütün ümidini tikmişdi son dönemlerde Yaşıllar Hərəkatına. Artık Yaşıllar Hərəkatı da gösterdi ki, İran adlanan məkanda değişimi sağlayabilecek bütün opozisyonuyla bir yerde, bütün opozisyonla bir yerde hakimiyyətin belli bir cinahının da var olduğu bir yaşıl hərəkatının içerisinde yaşıl hərəkatı göstərdi ki, dəyişimi sağlaya biləcək gücə və iqtidara malik deyil. İran adlanan məkanda ciddi sayıla biləcək, güc hesab edilə biləcək və təsir imkanları böyük. Bunu Xordat hadisəsi göstərdi nə dərəcədə yaygın olduğunu Azərbaycan Milli Hərəkatının və nə dərəcədə böyük bir təsir dairəsinə sahib olduğunu Xordat Hərəkatı açıqca göstərdi. Biz təkrar belə bir mərhələdə, belə bir şəraitdə Azərbaycan Milli Hərəkatının özəlliklə bugün dünyanın gözünün bölgemizin üzerinde olduğu bir dönemde Azerbaycan Milli Hərəkatının gerçek gücünü ve İran adlanan məkanda değişimi sağlayabilecek yegane ciddi ve doğru güc olduğunu biz bütün dünyaya göstermeliyiz. Xordadın birinin il dönümü bizim için en büyük fırsatlardan biridir. Mən heç şüphe etmirəm ki, Azerbaycan halkı belə bir tarixi fürsəti, belə bir tarixi şəraiti Xordadın birində çox ciddi bir şəkildə dəyərləndirəcəkdir və bütün dünyaya Azərbaycan Milli Hərəkatının nə demək olduğunu, Azərbaycan Milli Hərəkatının nə böyüklükdə ciddi bir gücə və potensiala sahib olduğunu, nə dərəcədə geniş bir təsir dairəsinin mövcud olduğunu bütün dünyaya göstərəcəkdir. Sayın Çengiz Bey, fikrim belki de sizin bağlantıda kesinti oldu. Mən sizi eşitirim Sayın Əhməd Bey. Mən sadece fikirlerimi hələlik bu səviyyədə söylədim. Təbii olarak her hansı bir tamam. Sual olarsa mən xidmətim. Çengiz Bey, indi artık dediğiniz məqamlar da çok güzel de dediniz. Ve lazım idi bu toxunduğunuz məqamlar. Xordat qiyamının mahiyyəti bir daha xatırlanmalıdır. Xordat qiyamı hər hansı bir əsəbi bir qiyam deyildi. Millətin illər boyu araşdırıb, axtarıb, tapıb və bildiyi həqiqətlər, əleyhimizə olan zülmülər və s. bir fürsət yarandı Xordadın birində karikatura qarşı. O fürsətdən istifadə edib, millet öz sözünü dedi. Yenə də söhbət karikaturun əleyhinə deyildi. Necə ki, indi Təbrizdə traktor oyunlarında olan etirazlar, nə bilim, davərə və ya ki, hər hansı bir timin əleyhinə deyil. Bu, yenə də bizim üsyanımızdır. Elə özünü buruzə verir, özünü elə göstərir. Eyni zamanda bununla birlikdə, üzümüzdə Xordat qiyamının il dönümü gəlir. Keçən Xordat qiyamlarında özellikle keçən iki il dönümü birinci prezident İranda prezident seçkilərinə demək prezident intisabatlarına rast gəlmişdi. Ağa Əhməd Necadı seçmək üçün, təyin eləmək üçün belə deyək də təyinatına rast gəlmişdi birinci. Onda sakitlik oldu. İkinci yaşıl oyunu çıxmışdı ortaya. Onda da yenə də bir növ Xordat qiyamı il dönümü kölgədə qaldı. Ən azı sakitlik oldu. İndi isə biz indi 3 il dalbadal bir çox milli fəallarımız belə yazırlar ki, 3 il dalbadal sakit qalmaq olmayacaq. Yəni Xordat qiyamının il dönümü bu dəfə tutulmalıdır. Qeyd olunmalıdır. Daxildə və xaricdə. Və bunun üçün fikirlər var.
Bəzi həmvətənlərimiz Xordadın il dönümünün bir həftəsini qiyam həftəsi kimi, necə ki o elə 1989-da da ya 2006-da da bir həftə davam etdi. Təbrizdən başladı, əslində Xoydan başladı. Ordubehiştin axırında Təbrizdə Xordad qiyamının biri, Xordadın biri böyük bir qiyama çevrildi, etiraza çevrildi. Sonra ayrı şəhərlərə çəkildi. 4-də Sulduzda, 6-sında Ərdəbildə və bu bir həftə Azərbaycanda böyük bir çaxnaşma davam etdi. Yenə də bu ildə bir həftə bəlkə deyirlər, o biri millətlərdən də Xordadın birində qoşulmağa çalışırlar. Ərəblər indiyəcən hələlik və Bəlutlar müəyyən qədər Xordadın il dönümündə Azərbaycanlıların etirazlarına qoşularaq öz şəhərlərində etirazlara davam edəcəklər. Azərbaycan təşkilatlarının da içində, şəxsiyyətlərinin də arasında Xordadın biri üçün müəyyən fikirlər vardı. Azərbaycan Milli Azadlıq Təşkilatı AMAT, siz onun sözçüsü olaraq nə fikirləşirsiniz? Nə etmək lazım? Nə kimi tədbirlər? Necə siz də fikrinizi demək istər misiniz bu günlərdə? Təbii ki, bu içəridən başlanan bir hərəkətdir. Bəyaniyələr verilibdir. Xordadın birinə Təbrizdə hətta yer təyin olunubdur bir neçə şəhərlərdə. Saat indidən təyin olunubdur. Saat 5-dən başlayacaq. Bu haqda sizin də fikirlərinizi öyrənmək istərdik. Buyurun, Sayın Çəngiz bəy. Bəli, çox təşəkkür edirəm Sayın Əhməd bəy. Təbii olaraq bizim də fikrimiz Azərbaycanın güneyindəki milli hərəkatın fəalları ilə tamamilə üst-üstə düşür. Biz mümkün olduqca bu hərəkəti, yəni Xordadın birində başlayacaq hərəkətimizi uzun zamana yaymalıyıq. Mümkün olduqca bütün potensialımızı bu məsələnin daha təntənəli bir şəkildə, daha əzəmətli bir şəkildə keçirilməsini və bir çox bölgəmizdə bunun keçirilməsini sağlamalıyıq, bunun üçün enerjimizi qoymalıyıq. Təbii olaraq bizlər də Azərbaycanın güneyindən olan dostlarımızla, fikirdaşlarımızla, mübarizə yoldaşlarımızla görüşdüyümüzdə onların da fikirləri bundan ibarətdir ki, biri Xordad bizim üçün tarixi bir fürsətdir. Özəlliklə bu il biri Xordad bizim üçün tarixi bir fürsətdir. Çünki bütün dünyanın, yenə təkrar edirəm, bütün dünyanın gözü bölgəmizin üzərində olduğu bir dönəmdə və İran adlanan məkanda bütün alternativlərin iflasa uğradığı bir mərhələdə, bir fürsətdə Azərbaycan Milli Hərəkatı özünü daha ciddi bir şəkildə bütün dünyaya və hər kəsə təqdim eləmə imkanına və şansına sahibdir. Bunu Azərbaycan Milli Hərəkatı fəalları doğru dəyərləndirməlidir. Bu fürsəti çox doğru dəyərləndirməlidir və bizim etdiyimiz söhbətlərdə də, bizim apardığımız fikir mübadilələrində də açıq bir şəkildə görürük ki, Azərbaycan xalqı buna hazırdır. Azərbaycan xalqı bu fürsəti doğru dəyərləndirmək istəyir və mümkün olduğu qədər böyük bir potensialı bu məsələnin üzərinə səfərbər etmək istəyir. Sayın Çəngiz bəy, ümumiyyətlə Güney Azərbaycanda gedən hərəkatın tələbləri var. Yəni o necə deyirlər, yazılmamış tələbləri var. Bu tələblərdən biri də həmişə fəal olmaqdır. Və fəaliyyət olunca təbii ki, gəzən ayağa daş da dəyər deyirlər. Atalar deyib. Ancaq gəzən ayağa daş dəyər, gəzməyən ayağa daş dəyməyəcək. Yəni bu zaman bizim biz istəmirəm deyəm xaricdə oturub xəlifənin anbarından bağışlamaq da istəmirik. Amma içəridəki faallarımız görünür ki, bizlərdən daha cürətli, daha qorxmaz fəaliyyətlərinə davam edirlər. Bu arada tutulanlar da olur. Amma rejim həqiqətən
fikr eləməsin ki, 5 nəfəri, 10 nəfəri, 100 nəfəri, hətta 500 nəfəri tutmaqdan bir hərəkət durdurula bilər. Mənim üçün təbii ki, bir Azərbaycanlı olaraq heç bir nəfərin tutulmasının, əziyyət çəkilməsini biz istəmirik. Ürəyimiz ağrıyır təbii ki. Amma o bir tərəfdən biz görürük ki, məsələn, bu son bir ilin ərzində traktor oyunlarında, Urumiya Gölünün hadisəsi, qurumasına etiraz hadisəsində, hətta bu son traktor səba oyunundakı fiyaskoda Azərbaycanın əleyhinə tutulan o proqramın və ya o bərnamənin planının bir hissəsinin üstü açıldı. Traktoru siyasi nəzərdən meydandan çıxartmaq istəyirlər və zorla traktoru uduzdurdular. Əlbəttə bu hələ davam, o bərnamə davam edir. Yəni bu tutulanların içində, o etirazların içində tutulanlara baxanda biz getdikcə tutulanların 95%-ni yeni simalar görürük. Yəni daha tanınmış klassik böyüklərimiz tutulmurlar. Onlardan daha çox 95 yeni sifətlərdir, yeni üzvlərdir, hərəkətin yeni üzvləridir. Mən demirəm təşkilatın üzvləri. Yeni hərəkətə qoşulanlar və bu eyni zamanda özü özlüyündə də rejimə sabit eləməlidir ki, bu tutmaqla bu məsələ həll olan deyil. Amma bizim, yəni rejimin özünün işi var, milyonlarla əlində pulu, yüzlər min əlində əcir olunmuş insanları, imkanat onun əlində, o öz işi ilə məşğuldur. Hərəkət də, Azərbaycan Azadlıq Hərəkatı da, Güney Azərbaycan Azadlıq Hərəkatı da öz işi ilə məşğul olaraq devam edir fəaliyyətlərinə və beləliklə bu fəaliyyətlər getdikcə daha çox adamları dərinləşdirir, daha çox dərindən siyasiləşdirir. Fikriniz nədir? Yəni, bu fəaliyyətlər bəzi görülür ki, arada sırada bəzilərdə belə bir söz atırlar ortaya ki, güya onlar millətə ürək yandırırlar və deyirlər ki, milləti eləməyin tutulsunlar. İlham otursun evində. Sizin fikriniz nədir? Evdə oturmaqla yəni bir təşkilat olaraq fikriniz nədir bu haqda? Əlbəttə bu sual elə bil ki, başqa bir növ sual oldu, amma eyni sualı bir daha soruşdum. Bəli. Sayın Əhməd bəy, bir deyim vardır, deyir ki, cəsarətlilər həyatda bir dəfə ölər. Qorxaqlar isə gündə min dəfə. Azadlıq bədəl tələb edir. Azadlıq təbii olaraq həbsləri, işgəncələri, şəhadətləri, tutulmaları, gidərgün düşmələri tələb edir. Bu, bunun bədəlidir. Azadlığın bədəli budur. Təbii olaraq ki, biz Azərbaycan xalqının boşu-boşuna hər hansı bir əziyyət çəkməsinin tərəfində ola bilmərik. Amma bu hərəkət boşu-boşuna bir hərəkət deyil. Bu hərəkət böyük bir xalqın əsarətdən, zindandan, həbsdən, böyük bir həbsdən qurtulmasıdır. İşqal altından qurtulmasıdır. Bu Azərbaycan xalqının ləyaqət savaşı. Bu, Azərbaycan xalqının heysiyyət savaşıdır. Bu, Azərbaycan xalqının azadlıq savaşıdır. Bu, milli azadlıq savaşıdır. Əsarətdən qurtulma savaşıdır. Təbii olaraq ki, əsarətdən qurtulmanın, azadlığa qovuşmanın, işqal altından qurtulmanın, istiqlala qovuşmanın bir bədəli olacaqdır. Amma Azərbaycan xalqı hər zaman bu bədəli ödəməyə hazır olubdur. Ən qorxunç dönəmlərdə fars şovinizminin Rus imperiyası kimi böyük bir dayağı olduğu dönəmlərdə belə bu bədəli ödəməyə hazır oldu. Ancaq bugün İran İslam Cümhuriyyəti və ümumiyyətlə fars şovinizmi özəlliklə də bütün dünyada demokratiya rüzgarlarının əsdiyi bir dönəmdə
artık bütün dayaklarını itiribdir. Diğer taraftan ise o canavarın canavar artık kocalıp, canavarın artık dişleri tutmuş. O canavar artık Azerbaycan halkını ısırabilmez. O canavar artık Azerbaycan halkına dişini, pençesini batırma iktidarında değil. O canavar kocalıptır. Canavarın kocaldığı bir dönemde Azerbaycan halkı tabii olarak ki sakit oturmayacaktır. Azerbaycan halkının bugün manevi olarak kifayet kadar ciddi bir potansiyalı mevcuttur. Özünün azatlık mübarizesini aparmağa, Azerbaycan Milli Harekatı'nın bugün fizik olarak ciddi bir potansiyalı mevcuttur. Bu mübarizeni aparmağa, bu istiklal, bu azatlık mübarizesini aparmağa ve bunun bedelini vermeye, bedelini ödemeye ise ki bunun bedeli hiçbir zaman artık dövr geçmişteki dövr değil. Dövr 1945'teki dövr değil. Dövr 1905'teki, 1906'daki dövr değil. Dövr 1920 değil. Artık bayaqları tekrar elədiyim kimi fars şovinizmi ve onun hakimiyyette olan cinahı artık dünyada her hansı bir dayağın mevcut olmayan bir kurum haline gelmiş. Ne Rus imperiyası vardır ki bunu müdafiye eylesin. Ne artık diktaturaların zamanıdır ki diktaturalar bunu müdafiye eylesin. Diktatorlar ise artık öz problemleriyle meşgul bile olabilmemiş. Böyle bir dönemde, böyle bir şeraitte tabii olarak Azerbaycan halkı bu fırsatten, bu tarihi fırsatten istifade edip özünün azatlık mübarizesini daha derinlere götürmeli, daha ilerlere götürmeli ve biz bunu çok açık bir şekilde görürük ki bizim mehbuslarımızı artık rejim özü bile aciz kalıptı bu meselenin elinde. Hepsi de bir gün saklıyor, beş gün saklıyor, on gün saklıyor, ondan artık saklayabilmiş. Bahaneler aktarır ki bir şekilde bu mehbusları bıraksın, böyle, çünkü saklama iktidarında. Her taraftan tezyik var. Ve bugünleri Azerbaycan hudutlarından kenarda Azerbaycan'ın büyük bir potansiyeli vardır ki bu potansiyel ne kadar tenkit olunursa olunsun, ne kadar müeyyen daireler tarafından bilinçli bir şekilde yıpradılmaya çalışılsa da çalışsın, bu Azerbaycan'ın hariçte olan potansiyeli de artık kifayet kadar kanalları mevcuttur. Belli ölçüde imkanları mevcuttur ki bizim Azerbaycan Milli Harekatı'nın, onun mehbuslarının, onun işkence görenlerinin arkasında durabilsin. Ve rejim çok rahatlıkla istediği her şeyi edebilmesin. Bunu son dönemlerde mahkeme olaylarında biz çok açık bir şekilde gördük. Mahkeme olaylarında çok açık bir şekilde gördük ki Azerbaycan Milli Harekatı'nın hariçteki potansiyeli bütün enerjisini seferber ederek bütün dünyayı bilgilendirmeye bacardı. Bu mahkeme o 14 nefer'in mahkeme prosesiyle bağlı. Ben. Bunu bacardı. Azerbaycan Milli Harekatı'nın hariçteki güvvesi bunu bacardı. Bunu Günaz TV bacardı. Bunu diğer teşkilatlarımız bacardı. Bunu müstəqil şəxslərimiz bacardı. Bundan sonra da bu daha sıx bir şəkildə davam edəcəkdir. Daha ciddi bir şəkildə davam edəcəkdir. Təbii olaraq ki, biz boşu boşuna Azərbaycan xalqının hər hansı bir bədəl ödəməsinin tərəfində deyilik, amma Azərbaycan Milli Hərəkatı və onun məqsədləri boş bir hərəkət və boş məqsədlər deyildir. Dolayısıyla ödədiyimiz her bedel bizi azatlığımıza, bizi istiqlalımıza yaxınlaşdıracaqsa, millet olarak bu bedeli ödemek mecburiyetindeyik, bu bedeli ödemek durumundayıq diye düşünürüm. Bəli, ona benzeyir ki, yani o bilirsiniz,
elə bir, indi erməni Rus o zaman kömək eləsə də daha çox İranın, Farsın köməyi ilə, ermənilər Farsların köməyi ilə, İran rejiminin köməyi ilə Qarabağı işğal elədilər. İndi Azərbaycan ordusu özünü hazırlaşdırır ki, geçsin, yeri gəlsə, zaman gəldiyi zaman və ya lazım olduğu zaman artıq zorla da olsa torpaqlarımızı geri qaytarsın. Bəziləri dursun desin ki, əskərləri ölümə verməyin. Yəni, savaşda təbii ki, ona hazır olmaq lazım ki, savaşda adam güllə atır, sən də atırsan, güllə dəyəcək birini. Söhbət burada əlbəttə güllələnməndən getmir və ya ölümdən getmir. Yəni, mən misal olaraq dedim ki, dediyiniz kimi, azadlığımızı istəyiriksə, biz özümüzü bütün deyir, məşəqqətlərə hazır eləməliyik. Yəni, təzahüratda, meydanda, zindanda, hər yerdə, hər halda azadlığımız üçün mübarizə elədiyimizə görə təbii ki, düşmən də bizi əzməyə çalışacaq, amma hələlik ki, düşməni əzən bizik. Yəni, millət olaraq rejim geri oturur. Çox üzr istəyirəm. Çox-çox üzr istəyirəm. Mən bayaqlara bir məsələ dedim. Bəli. Bir deyim səsləndirdim. Bəli. Azərbaycan xalqı ya öz əsarətini ortadan qaldırmaq üçün, əsarəti ortadan qaldırmaq üçün, işğalı ortadan qaldırmaq üçün azadlıq, istiqlal savaşı uğrunda bədəl ödəyəcək ya da Azərbaycan xalqına yüzlərlə İran-İraq savaşı kimi savaşlarda nə bilim, yüzlərlə başqa-başqa məsələlərdə Azərbaycan xalqına əsarətin bədəlini, əsir olmağın bədəlini ödətdirəcəkdir. Bu əsir olmağın bədəli İran-İraq müharibəsində Azərbaycan xalqından yüz minlərlə insanın ölümüydü. Bizim Ərəblə bir problemimiz mi var idi? Amma əsir millət olduğumuza görə, əsir millət olduğumuza görə Fars şovinistləri hansı qərarı verdilərsə bizləri ölümə göndərdilər. Biz isə bu mübarizəmiz, bizim azadlıq mübarizəmiz bu boşu-boşuna ölümlərdən, bu boşu-boşuna təhqirlərdən, bu boşu-boşuna başqası uğrunda fədakarlıqlardan qaçınaraq öz xalqımız, öz millətimiz, öz vətənimiz uğrunda fədakarlıq etməyi biz bacarmalıyıq və Azərbaycan xalqı bunu bacarır. Hərəkatında, Xordat hərəkatında, 5 il bundan qabaq, Xordat hərəkatında da bu bədəli ödəməyə hazır olduğunu ifadə etdi. Bu 5 ilin içərisində də bu bədəli hər zaman ödəməyə hazır olduğunu ifadə etmişdir və etməkdədir. Və mən heç şübhə etmirəm ki, hər hansı bədəlin nə olursa olsun, ki bu bədəl çox ağır olmayacaqdır bayaq sadaladığım məsələlərə görə, bu bədəli ödəməyə, bədəlin bahası nə olursa olsun, bu bədəli ödəməyə Azərbaycan xalqı hazır olduğunu hər zaman ifadə etmişdir və etməkdədir. Çəngiz bəy, çox təşəkkür edirəm yenidən açıqlıq gətirdiyiniz. Amma dediklərinizlə birlikdə həm də mən istərdim sizin də fikrinizi biləm. Bugünkü indi bir neçə ildir Azərbaycan hərəkatı daha açıq meydana girdiyi üçün daha açıq və şəffaf sözlərini getdikcə şəffaflaşdırıb və tələblərini dediyi üçün bir çox bizim sadə dildə desək hesab kitab ələ gəlib. Burada bir qorxan tərəf var, bir də getdikcə güclənən və cürətlənən tərəf var. Rejim görünür çox dərin qorxudadır, ələyə batır, o suya batan adam kimi hər çöpə, köpüyə də əl atır ki, batmasın və onun üçün müəyyən qorxu və ya qorxutma, xof yaratmaqla məşğuldur. Və bu çox-çox bağışlasın bizim tamaşaçılar. Yenə də
şərq dünyasında deməli bəzi heyvanların adı gələndə elə bil ki məsələn adam gərək deyə bağışlayın. O cümlədən məsələn itin adı gələndə. Amma ham artıq da bəllidir ki, hamı bilir ki it durub yerində hürə və quyruğun bulluya o qorxusun nişan verir. Bu rejim eyni həmin sifətə düşübdür. Eyni həmin durumda qalıbdır. Həmi ağır qabağa getmir, çünki milləti təhrik eləyə bilər və millət ayağa qalxsa, bu rejim bilir ki, batacaq. O biri tərəfdən bəzi, məsələn, adamlardan tutmaq, məsələn, bu son zamanlarda bir neçə nəfəri də tutublar yenə də, güya, məsələn, qorxu yaradır. Həm də qorxuzmağa çalışır. Amma əslində, özü qorxur. Sizin fikriniz nədir? Burada qorxan və qorxmayan, getdikcə zürətlənən fikriniz nədir? Bərdaşdınız bu görüntülərdən siz nə deyə bilərsiniz? Sayın Əhməd bəy, bayaqları da işarə elədiyim kimi bir demokratiya rüzgarı başlayıb əsməyə, özəlliklə bölgəmizə doğru sürətlə irəliləməkdədir. Bu demokratiya rüzgarı yeri gəldiyində diktaturanın dəyişdirilməsi, yeri gəldiyində isə məkana uyğun olaraq yeri gəldiyində isə başqa formalarda təzahür edir. Bunu Sudan örnəyində biz açıq bir şəkildə gördük. Və ikinci bir örnək Libiyada çox ciddi bir şəkildə görürük ki, dünya artıq kimsənin ərazi bütövlüyünün, nə bilim, kimsənin işğal altında saxladığı bölgələri sonuna qədər durub qoruyub və onu müdafiə eləmə məqsədində deyildir. Libya məsələsi ilə bağlı Amerikanın Savunma Bakanı Robert Gates'in bir ilk günlərində Libya'ya deyək ki, müdaxilənin ilk günlərində verdiyi bir demək vardır. Deyir ki, görünür ki, Libya'nın iki bölgəyə ayrılması bölgəni rahatladacaq və bu bölgənin insanlarına daha xeyirli olacaqdır. Bu nə deməkdir? Bunu təbii olaraq bunu İran diktatorları da, Fars şovinistləri də bu sürəci, bu prosesləri və bu əsən rüzgarın mahiyyətini çox ciddi bir şəkildə, çox açıq bir şəkildə dərk edirlər və təhlil eləyə bilirlər. İran artıq görür ki, bütün dayaqlarını itiribdir. Fars şovinizmi görür ki, hər hansı bir dayağı mövcud deyildir. Burada mümkün olduğu qədər qorxutmağa çalışacaq, amma təkrar edirəm, bunun artıq dişləməyə, ısırlamağa, ısırmağa, pəncələrini batırmağa artıq nə pəncələrində o güc qalmayıbdır, nə də dişləri qalmayıbdır ağzında. Ağzında artıq dişləri qalmayıbdır. Bu canavar qocalıbdır. Belə bir imkanı, belə bir gücü yoxdur. Bu dişlərini batırma imkanına sahib deyildir. Bu Azərbaycan xalqına çox ciddi itkilər verməyə qadir deyildir. Və məhz ona görə də olaylar olmasın deyə, olaylar baş tutmasın deyə Xordad ərəfəsində bir sıra bir nəfəri, iki nəfəri, üç nəfəri, beş nəfəri gedib evindən götürüb 5-6 gün saxlamaqla istəyir ki, hadisələrin qarşısını alsın. Amma rejim özü də çarəsizlik içərisində bunu çox açıq bir şəkildə bilir ki, bir-iki tutuqlama ilə və sonradan sərbəst buraxmaqla Azərbaycan Milli Hərəkatının və onun hədəflərinin qarşısını almaq mümkün deyildir, olmayıbdır, olmayacaqdır. Azərbaycan Milli Hərəkatı yüksələn bir sürəcdir, inkişaf eləyən bir sürəcdir və artıq inkişafının çox ciddi məqamlarına, mərhələlərinə gəlib çatıb. Azərbaycan Milli Hərəkatı bugün İran adlanan məkanda,
değişimi sağlayabilecek yegane güç durumundadır ve bu gücünü çok yakın zamanlarda ortaya koymağı da bacaracaktır diye düşünürüm. Ben hesap edirim ki bu ilin xordadı. Azerbaycan Milli Hərəkatının inkişafı bakımından çok ciddi bir mərhələ olacaktır. Çok daha ciddi bir mərhələ olacaktır. Ve bu mərhələdə biz bütün dünyanın diqqətini de Azerbaycan Milli Hərəkatı gerçekliği üzerine cəlb etmiş olabilecek. Hatta bu tutulanlar, Sayın Cengiz Bey, eğer çok süratle bırakılmasa, daha da hem içeride hem xaricde etirazları güclendirmelidir. Yani biz özellikle xaricde, biz xaricde olanlar, içeridekilerin hakkından müdafiə eləmək için elimize əlavə fürsətler de vardır, əlavə bahaneler de verir. Evvela rejim getdikcə hərəkətin gücünü dünyaya sabit edir. Eğer bir hərəkət yoxdursa onu tutmazlar. Bu bir. Adamlarını tutmazlar eğer hərəkət yox idisa. Ve bu tutuklamalar, zindanda olanlar bizim hərəkatımızın ne kadar güclü olduğunu görsədir. Bir. İkinci tərəfdən, əgər Xordadın birində özəlliklə xaricdə olan azərbaycanlılar yığışıb böyük müxtəlif şəhərlərdə və ya bir yerdə böyük təzahürat qoymaq istəyirlərsə və istəyirlər, bu tutulanların hamısının gərək biz əkslərini, şəkillərini, adlarını götürək, bunlar olurlar bizim qəhrəmanlarımız. Hər bir tutulan rejim bəlkə də bilmir, öz əli ilə bizə qəhrəmanlar da yaradır. Belki o niyyətdə deyil, amma bu tutuklamaların nəticəsi də vardı. Mən tutulanların hər birisini özüm üçün bir qəhrəman sayıram. Çünki onlar bizim dərdimiz üçün tutulublar. Və onlar məşhurlaşırlar. Və onlar böyüyürlər. Və onlar dünyaya tanınırlar. Və getdikcə bizim sayımız, bu tutulanlar sayıları çoxaldıqca, təbii ki, siyasilərimizin sayı çoxaldıqca, hərəkətimizin gücü də dünyaya sübut olunur. Təh söhbət burada İran rejimi deyil və ya məntəqə deyil. Bunun üçün Xordad qiyamının il dönümü yaxınlaşdıqca xaricdəki azərbaycanlılara fikriniz nədir? Yəni necə eləmək olar ki, biz məsələn İskandinav ölkələrdəkilər, ölkələrində olanlar bir və ya iki yerə yığışsınlar. Avropanın mərkəzində, Amerikada bir çox yerlərdə biz bir sürü işlər görə bilərik. Nə eləmək lazım sizin nəzərinizə? Bəli, çox təşəkkür edirəm Sayın Əhməd bəy. O dediyiniz məsələ həqiqətən doğru bir məsələdir. Əlbəttə ki, bizim Azərbaycan Milli Hərəkatının fəallarının hər biri bir qəhrəmandır, hər biri bir simvoldur. Amma bu Azərbaycan Milli Hərəkatını təmsil edən insanlarımız vardır ki, Bunlar çox böyük fədakarlıqlar göstərərək, çox böyük qəhrəmanlıqlar göstərərək bu Azərbaycan Milli Hərəkatını təmsil etmə mandatını əllərində saxlayırlar. Sima Didarlar, Səid Mətumpurlar və yüzlərlə bizim siyasi məhbusumuz və yaxud siyasi həbs dönəmlərini keçirmiş və başa çatdırmış digər qəhrəmanlarımız. Bunlar Azərbaycan Milli Hərəkatını təmsil etmə mandatını əllərində saxlayır. Və rejim bu tutuklamalarla mən dedim, əciz içərisində, çarəsizlik içərisində nə etdiyinin fərqində deyil. Azərbaycan Milli Hərəkatını təmsil edən şəxslərimizi, təmsil mandatını daşıyan şəxslərimizi özü-öz əlləri ilə bütün cəmiyyətə və bütün dünyaya tanıtdırır. Bu tutuklamalarla, bu həbslərlə, bu işkəncələrlə, bu təzyiqlərlə, Azərbaycan Milli Hərəkatının bu təzyiqlər, bu işkəncələr, bu tutuklamalar Azərbaycan Milli Hərəkatının dünyada daha da geniş bir şəkildə tanınmasını və digər tərəfdən isə rejimin tutuklamadan başqa, həbs etməkdən başqa, 5-6 gün həbsdə saxlamaqdan başqa əlindən heç bir şey gəlmədiyini və nə dərəcədə əcz və acizliyi içərisində olduğunu göstərməkdədir. Digər tərəfdən isə bu tutuklamalar
özellikle de Azerbaycan Milli Hərəkatına könül vermiş xaricdəki insanlarımıza da məsuliyyət hissini daha da ciddi bir şəkildə xatırladır və vurğulatdırır. Bu günlərə Sima Didar xanımın tutulmağı Azərbaycan hudutlarından kənarda çox böyük bir deyək ki, fəallığa və aktivliyə səbəb olmuşdur. Elə son günlərdə may ayının 1-də Azərbaycan Milli Azadlıq Təşkilatı AMAT-ın Stokholm'da keçirdiyi bir informasiya kampaniyası mövcuddur. Təşkilatlarımızın, müxtəlif təşkilatlarımızın müraciətləri vardır, müxtəlif hüquq qurumlarına və s. və ilaxır. Və bu etirazlar, bu aktivitələr, bu hərəkətlər getdikcə də artmaqdadır. Mən təsəvvür edirəm ki, mən inanıram ki, Azərbaycan Milli Hərəkatına könül vermiş insanlarımız düzdür. Azərbaycan hudutlarından kənarda yaşayan insanlarımıza baskılar getdikcə artmaqdadır. Müxtəlif kanallardan, özəlliklə opozisyon kanalından Azərbaycan Milli Hərəkatına və onun təmsilçilərinə qarşı ciddi bir şəkildə kampaniyalar başladılmaqda və başladılıb daha doğrusu sürdürülməkdədir. Amma bütün bunlara rəğmən Azərbaycan Milli Hərəkatının xaricdəki fəalları, mən inanıram ki, öz məsuliyyətlərinin fərqində olacaqlar, öz Azərbaycan Milli Hərəkatı qarşısında olan vəzifələrini və borclarını unutmayacaqlar və xordadın birində onlar da Azərbaycanın güneyindəki insanlarımız kimi özlərinin aktivliklərini, özlərinin məsuliyyət hisslərini nümayiş etdirməyə çalışacaqlar. Mən işarə elədim müxtəlif kanalların Azərbaycan Milli Hərəkatı fəallarına qarşı təzdiqlərinə. Mən bunun bir nümunəsini mən səsləndirim, bir-iki nümunəsini səsləndirim və məsələni istəmirəm başqa yerlərə çəkək. Sadəcə olaraq Londonda Azərbaycan Milli Hərəkatı fəallarının, Azərbaycan Milli Hərəkatı təşkilatlarının nümayəndələrinin toplantısına olan hücumlar, baskılar, bunları bir xatırlasaq, bunları bir xatırlasaq və bunu edənlərin kimliyini bir xatırlasaq, məsələnin nə dərəcədə ciddi olduğunu biz açıq bir şəkildə görərik. Bunların hədəfləri nə idi? Hədəfləri Azərbaycan Milli Hərəkatı qüvvələrinin özəlliklə xaricdə bir araya gəlməsini və potensialını bir arada ortaya qoymasının qarşısını almaq. Bunun üçün Günaz TV hədəf alındı. Bunun üçün təşkilatlarımız hədəf alındı. Ən aşağı metodlarla, ən cılız metodlarla Azərbaycan Milli Hərəkatı fəallarını qorxutmağa, diksindirməyə və s. çalışdılar, amma bunu böyük ölçüdə bacara bilmədilər. Bu günləri Günaz TV-miz də dimdik ayaqdadır, təşkilatlarımız da dimdik ayaqdadır və öz fəallıqlarını getdikcə də artırmaqdadır. Biz inkişaf sürecini Azərbaycan Milli Hərəkatı ilə bərabər hamımız bir yerdə yaşamaqdayıq. Mən hesab edirəm ki, Azərbaycan Milli Hərəkatı fəalları bütün yaşanan bu sürecdən nəticəni çıxardıb, həmin London hadisəsində, London toplantısında hamısı bir araya gələn müxtəlif qüvvələr, London olayı bitdikdən sonra, London toplantısı bitdikdən sonra artıq meydanda yoxdurlar, artıq ortada yoxdurlar. Mən hesab edirəm ki, Azərbaycan Milli Hərəkatı fəalları Xordatda bir araya gəlməklə, bir arada tədbirlər keçirməklə yenə də bu qrupu da müəyyən şəkildə fəallaşdıracaqdır. Bəli. Və bu çəkişmələr heç şübhəsiz ki, Azərbaycan Milli Hərəkatının seyqəllənməsinə və Azərbaycan Milli Hərəkatının daha şəffaf bir şəkildə irəliyə getməsinə çox ciddi köməkli olacaqdır.
Bəli. Sayın Çəngiz bəy, biz əlbəttə sizin, yəni AMAT-ın Stokholmda qoyduğunuz o tədbir haqqında biraz onun da haqqında söhbət eləyəcək. Amma London məsələsinə toxunduğunuz üçün mən bir sual daha verim. Yəni sualla da fikir də bildirim. Bu son illərin ərzində artıq da sübut olunan bir həqiqət var ortada. Hər vaxt ki, istər bir qrup, istər bir neçə qrup birlikdə ciddi bir işlə məşğul olurlar, o zaman Azərbaycan hərəkatına və özəlliklə o qrupa hücumlar aktivləşir, çoxalır və bu hücumlar getdikcə bəzi məsələlərində üstün açır. Yəni, hər ziyan həmişə ziyanda olmur. Bəzən oradan bir xeyir də çıxır ortalığa. Məsələn, London hərəkatındakı, Londonda toplandıdan sonra London toplantısına gələn hücumlar bir şəbəkənin üstünü açdı və səhvlədilər, böyük bir səhvlə öz şəbəkələrinin bir hissəsinin üstünü açdıqdan sonra düşdülər bir-birinin canına, əlbəttə. Amma eyni zamanda ən çirkin, dediyiniz kimi, ən çirkin metodlardan istifadə edədilər. Məsələn, bəlkə bəzi həmvətənlərimiz bilmir, çoxu bilir əlbəttə, bilməyənlər üçün deyim ki, məsələn, arvad uşaq yamanı deyirdilər bizlərə və ya məsələn, ailəmizə sataşırdılar. Şəxsi həyatımıza böhtan yaradıb onu yaymaqla məşğul oldular. Nə bilim, bizə hətta, üzr istəyirəm, qadın satan, nə bilim, heroin satan, həşiz satan, rus casusu, bilmirəm də bir 10-15 dənə məmləkəti yığmışdılar, yan-yana bizim onlara casus eləmişdilər. Və yəni ki, yəni daha fikirəm ki, bundan alçaq, bundan aşağı bir töhmət vura bilməzdilər. Ondan sonra nə deyəcəklər, bilmirəm. Bundan sonra nə deyəcəklər ki, ürəkləri boşalsın, inana bilmirəm ki, ayrı bir söz tapsınlar. Amma bununla birlikdə, gəlin qəbul eləyək ki, bu hücumların eyni zamanda bir xeyri də var idi. Və o xeyir də bu idi ki, bunlar rejim və rejimin amilləri, hərəkəti istəməyənlər bizim hansı nöqtələrimizdə asib görürlər, yəni ziyan vura bilərlər. O nöqtələri bunlar güya axtarıb tapıblar və onların hamısı puça getdi dediyiniz kimi. Və bundan sonra xordadın biri keçsin, elə indidən də başlayacaqlar yavaş-yavaş və xordadın qiyamı əgər güclü olursa, il dönümü güclü olursa, ondan artıq da hücum eləyəcəklər. Fikir eləyirsiniz, nə eləyə bilər, daha nə deyəcəklər bizə? Nə fikir eləyirsiniz? Mən yəni, üzr istəyirəm, yəni artıq bir şey qalıb mı desinlər? Yəni, bizə, məsələn, bizə deyəndə o faallar, biz də faalların içindəyik. Hər növ yaman deyiblər, təhdid elədilər. Sonra adamlarımızın, o zəif adamlarımızın bəzilərini təsir altına alıb və İran çərçivəsində gəlin fəaliyyət eləyək, dedilər. Rejimin bəzi oyunlarına, bəzi çox zəif özünü yuxarı görən, amma zəif adamlarımızı cəlb eləyə, adamlarımızdan birini, ikisini cəlb eləyə bildilər. Ondan artıq nə iş görə bilərlər fikirləyiniz? Sayın Əhməd bəy, bayaqları çox doğru olaraq vurguladınız. Çox doğru olaraq vurguladınız ki, bunlar bu hərəkətləri edərkən özlərinin nə dərəcədə açığa çıxdıqlarını, ya mənsub olduqları şəbəkənin nə dərəcədə açığa çıxdığının fərqində deyildilər. Fərqində deyildilər. Birdən gözlərini açdılar, gördülər ki, artıq mənsub olduqları şəbəkə tamamilə ortalığa çıxıbdır. Bu şəbəkə tamamilə ortalığa çıxıbdır. Hər hansı bir hərəkəti tanımaq üçün onun ya hədəflərini təhlil edərsən, bəli, ya da irtibatlarını təhlil edərsən. Əlbəttə, Sayın Çəngiz bəy, bildiyiniz kimi bir hissəsi ortaya çıxdı, bir hissəsini güya gizlədiblər, güya. İranda güya onu gizlədiblər, amma o deyir, başlarını qara salıblar. Hər çox şeylər bəlli oldu, buyurun. Bəli, mən elə ona gəlmək. Bəli. Bunların apardıqları fəaliyyətlərin hədəfi. Təsəvvür edin ki, Londonda nə oldu? Bəli. Londonda biz getdik, Səid Mətinpuru müdafiə edir. Bəli.
Biz ciddi siyasi məhbuslarımızı müdafiə elədik. Biz ciddi Gülüş Mehdəli Bəylini müdafiə elədik. Bəli. Bundan başqa nə oldu ki? Fars rejiminin dəleyinə bir şuar verdik. İran Cumhur İslamının dəleyinə şuar verdik. O zaman bunlar ağrıdan nə idi? Bunlar bu töhmətləri niyə irəli sürdü? Yağdırdılar bəli. Məsələn bizə deyirlər ki, Azərbaycan hökumətinin adamları. Bəli. Heç bu insanların bir keçmişlərini bir mütaliə eləmirlərmi bunun üçün? Bilirlər, özləri də bilirlər, yalanlamışlar. Amma bir şey var, deyir ki, çamuru at, özü də qalmasa izi qalır. Bəli. Bunlar bu düşüncənin içərisindədirlər, amma bilmirlər ki, Azərbaycan Milli Hərəkatı fəalları özəlliklə Azərbaycanın güneyində məsələlərə tamamilə vaqifdirlər. Məsələləri tamamilə bilirlər və aparılan xəttin mahiyyətini özəlliklə də Azərbaycanın güneyindəki insanımız çox rahat bir şəkildə dərk edir. Yadınızda da onlardan birisi deyirdi ki, bizlər yazırdı yazısında, bizlər Yaşıl hərəkatı ilə müzakirə etməyə hazırlaşarkən xaricdəkilər nə düşüncə içərisində idilər, nə fikir, nə davranışlar içərisində idilər. Hə? Nə oldu? Azərbaycan xalqı münasibətini dəfələrlə ortaya qoyduğuna rəğmən, bu adamlar belə fəaliyyətlərin içərisində olduqlarını açıq bir şəkildə göstərirlər və fikirləşirlər ki, heç kimin heç məsələdən xəbəri yoxdur. Azərbaycanın güneyi kifayət qədər ciddi bir şəkildə məsələlərin fərqindədir, bu davranışların, bu hərəkətlərin mahiyyətinin fərqindədir, təhlil eləyə bilir və onların irtibatlarını da artıq sezə bilir, artıq çox ciddi bir şəkildə öyrənmiş durumdadır. Bunlar özlərini gizlədə bilməyəcəklər. Mən çox üzr istəyirəm Sayın Əhməd bəy. London toplantısından sonra bu şəbəkə hardadır? Çünki London toplantısından sonra bizim bir arada hər hansı bir ciddi ortaya qoyduğumuz bir məsələ bir aktivite olmuyor. Ona görə də sakit olublar hələlik. Ona görə sakitdirlər. Çünki bunların hədəfləri Azərbaycan Milli Hərəkatına hər hansı bir qatqıda bulunmaq deyil. Azərbaycan Milli Hərəkatına qatqıda bulunan Azərbaycan Milli Hərəkatının ilerləməsinə potensialını sərf eləyən, ayıran və buna yardım etmək istəyən insanları durdurmaqdan ibarətdir. Bu davranışın kimə xeyri var? Bunu cəmat, bunu bizim insanımız çox gözəl başa düşür. Çox doğrudur. Sayın Çəngiz bəy, mən təşəkkür edirəm. Amat olaraq biz əlbəttə Yunus TV-nin xəbərlərində yaymışıq biraz, bir-iki dəfə sizin Amatın Stokholmdakı fəaliyyətini. Mümkün olarmı? Yəni o haqda biraz bilgi verəsiz, sizdən eşidək sözçü olaraq hədəf nə idi və nə nə qədər öz yəni istədiklərinizə çata bildiniz o bu yürüşdə bu Stokholmdakı demək kampaniyada belə deyək də kampaniyada. Bəli. Burada Sayın Əhməd bəy bizim təşkilatlarımızın özəlliklə də AMAT-ın əsas vəzifələrindən birisi də məhz Azərbaycan Milli Hərəkatı gerçəkliyini bütün dünyaya tanıtdırmaq və Azərbaycan siyasi məhbuslarının müdafiəsinin sağlanılması üçün, sağlam bir şəkildə, doğru bir şəkildə müdafiəsinin sağlanılması üçün ictimai rəy formalaşdırmaqdan ibarətdir. Biz əgər dünya ictimaiyyətinin rəyini Azərbaycan Milli Hərəkatına yönəldə bilməzsək, Azərbaycan Milli Hərəkatı lazımi dəstəyi ala bilməyəcəkdir. Eşikdən lazımi dəstəyi ala bilməyəcəkdir. Dolayısıyla, ictimai rəyi formalaşdırmaq və ictimaiyyəti bilgiləndirmək, dünya ictimaiyyətini bilgiləndirmək AMAT-ın apardığı fəaliyyət istiqamətlərindən məhz biridir. Bu doğrultuda AMAT belə düşündü ki,
Həm xanım Sima Didarın çox təhlükəli kriminallarla bir yerdə deyək ki, həbsdə saxlanılması bu da məsələlərdən birisi idi. Amma biz siyasi məhbuslarımızın simasında Azərbaycan Milli Hərəkatı gerçəkliyini İsveç cəmiyyətinə, Stokholmda yaşayan insanlara anlatmağı düşündük və bu doğrultuda biz fəaliyyətin bir tədbirinin içərisində olduq. Təsəvvür edin ki, orada müxtəlif dönəmlərdə nazirlik etmiş insanlar gəldilər Azərbaycan Milli Hərəkatı ilə bağlı bilgi almağa çalışdılar. Orada yüzlərlə insan gəldi, o sərgini gördü və o sərgi ilə bağlı bilgi almağa çalışdı. İsveçin ən böyük partilərindən birisi olan Sosial Demokrat Partisinin qadın məsələləri üzrə məsul şəxsi gəlib birbaşa Azərbaycan Milli Hərəkatı ilə bağlı bilgi almağa çalışıbdı. Bizim orada minlərlə tanıtıcı mətn çap olunmuşdu, bunları alıbdı, aparıbdı və əlavə bilgilər verilməsini Azərbaycan Milli Hərəkatı ilə bağlı İsveçin Sosial Demokrat Partisinə əlavə bilgilər verilməsini tələb eləyibdi. Bu demək olar ki, bu baxımdan AMAT öz tədbirində istədiyi hədəflərə nail oldu. Əlbəttə ki, bu tədbirlərimizi AMAT olaraq və bu sadəcə AMAT bu işləri görmür. Bir çox təşkilatlarımız bu tipli hərəkətlərin, bu tipli aktivitələrin içərisində fəal rol almaqdadırlar, fəal yer almaqdadırlar və bu da AMAT-ın bir dənə tədbiridir ki, bunu keçirdik və istədiyimiz hədəfə də bu mənada nail olduq. Heç şübhə etmirəm ki, AMAT və digər təşkilatlarımız ictimai rəyin dünyada Azərbaycan Milli Hərəkatımız lehinə ictimai rəyin formalaşması istiqamətində bundan sonra daha ciddi addımlar da atacaqdır. Cəngiz bəy, təşəkkürlər. Bir çox traketlər, məlumatlar yayılıbdır. Yayıbdır AMAT-ın üzvləri, tərəfdarları həmin bu Stokholmda olan bu məsələdə, bu belə deyək, məlumat yaymaqda. Təxminən neçə, nə qədər məlumatlar, kağızlar yayıla bildi o gün? Mənə verilən məlumata görə 2000-ə yaxın orada tanıtım amaclı Azərbaycan Milli Hərəkatını və onun siyasi məhbuslarını tanıtım amaclı bir yazı hazırlanmışdı. 2000-ə yaxın dağıdılıbdır. Və siyasi partiyalardan dediyiniz sosial demokratların məsullarından görüşübdür və s. Qəzetlərdə və ya Suet informasiya məlumat mərkəzlərində hər hansı bir məlumat yayıldı mı bu haqda və ya xəbəriniz oldu? Təəssüflər olsun ki, bu informasiya vasitələrinə servis edilməyibdi bu bilgilər. Dolayısıyla bu informasiya vasitələrində yer almayıbdı. Amma orada Türkiyənin ən böyük xəbər ajansı olan Anadolu Xəbər Ajansı orada iştirak eləyibdi. Tədbirdən çox ciddi materiallar hazırlayıbdı, çox ciddi filmlər çəkiblər, şəkillər çəkiblər və bunları müxtəlif mənbələrə servis edəcəklərinin sözünü veriblər. İndi baxaq görək ki, hadisələr nə şəkildə. Amma bu, yenə də təkrar eləyirəm ki, bu səbir istəyən və uzun müddətli bir əməyin nəticəsində bunun nəticələrinin ortaya çıxacağının bilincindəyik. Dolayısıyla səbirli və təmkinli bir şəkildə
Azərbaycan Milli Hərəkatı gerçəkliyini bütün dünyaya tanıtdırmağa digər təşkilatlarımızla birlikdə, digər milli fəallarımızla birlikdə AMAT mənsubları və AMAT'a mənsub olmayan dəyərli dostlarımız və soydaşlarımızla birlikdə bu vəzifəni mən heç şübhə etmirəm ki, layiqli bir şəkildə yerinə yetirməyi bacaracaq. Çox-çox təşəkkür edirəm Sayın Çəngiz bəy. Sağ olun məlumatlar üçün. Biz gələcəkdə yenə də inşallah bu üzümüzdə olan həftədə sizdən eşidək. Xordadın birinin il dönümü yaxınlaşdıqca biz baxda silsilə verilişlərimiz olacaq. Son olaraq yenə də sizə müraciət edirəm. Buyurun tamaşaçılarımıza sözünüz. Mən təşəkkür edirəm hörmətli Əhməd bəy, mənə bu fürsəti yaratdığınıza görə. Günas TV-nin dəyərli izləyicilərinə təşəkkürümü bildirirəm məni eşitdiklərinə görə. Və heç şübhə etmirəm ki, Azərbaycan xalqı Xordad qiyamının əzəmətinə, şəninə uyğun bir şəkildə Xordad qiyamının il dönümünü də əzizləyəcəkdir. Xordad qiyamının il dönümündə də bütün dünyaya, o cümlədən Fars şovmislərinə çox ciddi mesajlar verməyi bacaracaqdır. Təşəkkür edirəm. Çox sağ olun Sayın Çəngiz bəy və beləliklə verilişimizin Əzizən Vətənlər birinci qismətinin sonuna çatırıq. Verilişin əvvəlində elan etdiyimiz kimi sabah, yəni cümə günü Sayın Maşallah bəy Rəzmi və Sayın Cavad bəy İsmail bəyli birlikdə veriliş aparacaqlar. Məntəqədə olan hadisələr, Əl-Qaida, Taliban və bu günümüz haqqında Sayın Maşallah bəyin analitik verilişi olacaq. Şənbə günü isə biz iki mövzuya toxunacağıq. Sayın Abbas bəy Boziyel, Iğdır, dəfələrcə Iğdır millət vəkili Türkiyə Cumhuriyyətinin Milli Məclisində Azərbaycanların Federasiyonunun yaranması haqqında Sayın Abbas bəy Boziyel ilə birlikdə olacaq verilişimizin birinci qismətində. Verilişimizin ikinci qismətində isə Sayın Fatih xanım Zamani ilə birlikdə və ADAPA mali yardım kampaniyası olacaq şənbə günü. Doşənbə günü, yəni bazar ertəsi birinci gündə İranın iqtisadi durumunun nə qədər geri qalması haqqında və gündəlikdə olan cari məsələlər haqqında söhbətimiz olacaq. Şuşanın işğalının il dönümü gəlir, mayın 8-i və onunla bağlı müəyyən sənədli və daha əvvəldən hazırlanmış verilişimiz olacaq bazar günü. Biz yay fəsli gəldiyinə görə artıq gündüzün müddəti çoxaldığına görə biz də saatlarımızı biraz dəyişdirmək istəyirik. Həm vətənlərimizin xəbəri olsun ki, əgər yəni fikriniz olsa yazın bizə bu haqda. Biz gələn həftədən, yəni Doşənbə günündən, birinci gündən, bazar ertəsindən qalmışıq hansın deyək. Bazar ertəsindən etibarən biz verilişlərimizi, canlı yayınlarımızı təbriz vaxtı 9:30-da başlayacaq. Radio isə 9-da başlayacaq, bağışlayın. Radio isə 8-də başlayacaq, davam edəcək həmişəki kimi. Bizim verilişimiz isə, radio 7-dən 10-adır. 7-dən 8-ə qədər ayrı dildə ərəblərin və bəluçların proqramı olur həmişə. 8-dən 10-a qədər də öz verilişlərimiz olacaq ana dilimizdə və fars dilində radionunki. Və televizyon isə 9-da. Canlı yayınımız başlayacaq. Təbriz vaxtı Doşənbədən 9-da biz verilişlərimizə davam başlayacağıq. Bunun üçün də xəbəriniz olsun. Fikriniz də olsa bizə yaza bilərsiniz. Və amma bugün sabahları, üzr istəyirəm, Şikagoda sabahları Güney Azərbaycandan gəlmiş bildiyimiz qədər sabah olmalıdır, bəli. Rəhim Şəhriyarının konserti vardı. Bu məntəqədə olan həm vətənlərimizin əgər xəbəri yoxsa xəbərləri üçün biz yenə də yayırıq. Cümə günü may və ya may ayının 6-sında saat 9-da Rəhim Şəhriyarının konserti var. Gördüyünüz kimi pəncərəyə qoymuşuq. İstəyənlər telefon eləyib bilet ala bilərlər. 312-dir telefon nömrəsi. 312-400, mən bilmirəm oxuya biləcəm ya yox. 37-47-26. 26 mı, 28 mi, 26. Bir daha mən baxım. 312 area kodudur. Yəni və nömrə 437 47 26.
zəng eləyib bilet ala bilərsiniz. Verilişimizin birinci qismətinin sonuna çatırıq. İkinci qismətində İran və Suriya və məntəqədə gələn İranın siyasətləri haqqında söhbətimiz olacaq. Bizimlə qalın lütfən.